Bugünkü misafirimiz xalq rəssamı, əməkdar incəsənət xadimi, Azərbaycan Milli Elmlər Akademiyasının, Rusiya Rəssamlı Akademiyasının və eləcə də dünyanın bir çox rəssamlı akademiyalarının həqiqi üzvü, Azərbaycan Rəssamlı Akademiyasının rektoru və Azərbaycanın İstiqlal, Şöhrət və Şərəf ordenlərinə layiq görülmüş akademik Ömər Eldarovdur. Salamlıyorum sizə, müəllim. 90 illik yubileyiniz münasibəti ilə də sizi təbrik edirik. Bu, siz zirvədən baxanda geriyə enişli yoxuşlu ömür yolları görünür. Bəs bu yol hardan başlayır və hansı çətinliklərdən, dolamalardan keçib? Mən uşaqlıqdan, 3 ildən yadımda çəkirdim. Uşaqlar hamı çəkir karandaşdan. Karandaşdan o vaxt karandaş başqa heç nə olmuyor. Plastilin ya rənglər az olub, plastilin vəfi olmuyor. Rənglər də sulu boya ya yağlı boya, Bakıda onu tapmaq lazım idi o vaxtda. Mən karandaşla çəkirdim. Ata-ana gördülər, mən maraqlıdır mənim üçün bu şey. Aparıblar məni 6 yaşından sonra, aparıblar məni burada Bakıda belə studiya olub. Rusça deyirlər, studiya adaryonuq diti. Ora aparıblar məni 6 yaşında. Mən məktəbə getmədim. Bir ildən sonra gittim. Birinci sənəfə getmişim, orta məktəbə. Aparıblar o qabaq telefonla, o küçəsi telefon adı idi. İndi 28 aprel küçəsidir. Rəşid Beybutun tində o binadır. Birinci mərtəbədə bir belə studiya olur. Bizim rəngarlıq sinifdə yer olmuyor. Dolu idi. Anam aparıb məni ora. Ona dedilər, bizə dedilər, yer yoxdur, gec gəlməsiniz. Sonra dedilər, balaca uşaqdır, gələn ildə gələcək. Sonra bir rus arvad gəldi bizim yaxına, deyiblər, Malçik, bəlkə siz istəyirsiniz lepka, gillə, plastilinlə neysə yaratmaq. Mən dedim, bəlkə baxarıq da, necə olacaq. Aparıb məni sinifə, dedi, məndə yer var. İstəyirsiniz heykəltaraşlıq sinifə, mən sizi qəbul edəyərim, qəbul edəyəcəm. Mən anam da deyib, biz də razıyıq, mən gəldim. O gündən başlamışam heykəltaraşlığa. Siz Azərbaycanın bir çox ziyalılarının büstlərinin müəllifisiniz və hal-hazırda da sizə müraciət edənlər var mı? Olur mu? İndi biraz azdır, amma qabaq bir vaxt olub, 10-20 il qabaq mənim məndən biraz yaşlı adamlar dünyası dəyişiblər. Amma o adamları mən tanıyırdım. Tanıdığınız insanlar olmuşsunuz. Əsas onlar. Ona görə o yazıçılardı, alimdilər, sonra cürbəcür insanlar, yüksək səviyyədə insanlardı. Onların yaxın onlar doğma uşaqlar, ya kimsə yaxın adamlar, mənə xahiş ediblər. Mən ona görə belə çox o vaxt birinci fəxri xəyabanda çox işlər görmüşəm. Ona görə. Onlar özü mənə xahiş ediblər, müraciət ediblər. Ona görə Şıxəli Qurbanov, Tofiq Quliyev, bilmirəm, 20 dənə bəlkə ondan da çox. Sonra birinci xiyabanda Zərifə xanım heykəli abidəsi
Sonra ondan sonra Qeydərəli üçün abidəsi mən yaradmışam. Ona görə orada bir qalereya kimi olur burada. Bəs sizin bu əsərlərinizin içində ən çətin zəhmət tələb edən hansı olub? Qeydərəli üçün heykəli. Niyə görə? Qeydərəli üçün heykəli o bir hekədir. Onun hekədir, onun çox mürəkkəbdir. Biz İlham gedərik birinci gün gedərik bura rəhmətə gedəndən sonra birinci gün gələndən Amerikadan gələndən sonra İlham gedərik məni çağırıb İlham gedərik Mehribi xanımla çağırıb mənim ora birinci fəxr xəyabana biz orada bu Bələdə danışmışıq, o gün, o saat biz yeri təyin eləmişik, yeri onun nöqtə qoymuşuq, bax, burada olacaq. Ondan sonra məndə bir il, ondan çox ola bilər bir gün şey artıq yox idi, ancaq bir il. Mən eskizlər eləmişəm, bir neçə variant eləmişik. Rasim Aliyev memar olub, biz onu ilə işləmişik bir neçə variant. İlham gedərik, o variantı indi necə biz yaratmışıq, onu seçib. Deyir, bax, bu olsun. Ölkə. Ölkənin xatirəsi, ölkənin rəmzi, onun qabağında deyansın, gedər əmək. Bənə variant biz göstərmişik, o variantı dəstək edəyik. Bəs hansı əsəriniz sizə daha əziz, daha doğma gəlir, əsər digərlərin içindən? Çox var, onu demək, bir yox, bir yox, çox, bilirsiniz. Bu əsərlər yazıçılarda belə, bəstəkarlarda belə, onun uşaq kimidir. Öz övladları kimi görünür. Bəli, bəli. Ona görə demək, bax, mən bu qızını çox sevirəm. Bəli. O birisi biraz azdır. Hamısı bir yerdə daha əzizdir. Bakıdır belədir. Təxminən belədir də. Bir neçə qoymuşuq da ürəyi ora, ona görə. Əsərin daha yaxşı alınması üçün siz qəhrəmanı sağlığında yəni, tanıyarkən onu vəsf etmək daha asandır, yoxsa şəkilə baxaraq yox, sonradan? Yox, qəniyyəşdə, yox, tanıyan, mütləq, tanıyan, yox, dərindən də o yaxşı olacaq, sən tanıyırsan. Məsələn, Səttar Baxuzunu mən onu tanıyırdım. Ya, niyəsi, tanıyırdım, o ayrı. Amma Nahdavan mən onu tanımırdım. Orada çətinlik var. Çətinlik var. Yox, o görünür. Görünür, necə deyim, individual çizgilər var. Amma Natavan kimi, Füzuli kimi, o biraz azdır. Mən biləm, belə biraz azdır. O biraz abopşonu olur. Xarici ölkələrdə də sizin xeyir sayıcı əsərləriniz var. Çox, yox da amma var. Bunlar haqqda məlumat verərdiniz. Ən böyük əsərlər məndə Tacikistanda. Tacikistanda iki çox böyük əsərlər var. Biri belə ansambl kimi, Sədrəddin Ayni yazıçıdır. O birisi İbn Sina Avicenna. İbn Sina o dünyadan ən böyük həkim olub. Min il qabaq. UNESCO, min il qabaq bu UNESCO qararı ilə olub bu heykəl.
qərarı, onların qərarı ilə onlar da açıblar, təntənəli formada açılışı olub. Sədrəddin Ayni də UNESCO-nun qərarı ilə olub. O, Sədrəddin Ayni yazı ki, 100 illik olub. O, İbn Sina 1000 illik olub. Bəs olubmu ki, sizin hazırladığınız hansısa bir büst heykə kimlərinsə xoşuna gəlməsin və yaxud da ondan imtina edənlər olubmu? Yox, belə olmuyor. Bəs sizin özünüzün hansısa təklifdən belə imtina etdiniz olubmu? Ya işiniz çox olub, ya da digər səbəblərdən? Adətən şairlər, bəstəkarlar, yazıçılar özləri haqqında yazırlar. Bəs sizin özünüzlə bağlı bir əsər? Avtoportret yoxdur. Yox. O avtoportret biz də deyirik. İndi mən cavan vaxtında eləmişim. Qarandaşla. Bir indi qalmayıb. Amma mən eləmişim bir neçə avtoportret eləmişəm, ona görə mən insta hazırlamışam, evdə işləmişəm, şeyə baxanda, zərqa, gözcəyə baxanda mən özümü çəkirdim belə avtoportret, amma sonra yox. Bəs sizi yaxınlarınızdan, tələbələrinizdən sizi rəsminizi çəkən olub və Peterdə olub, Peterdə olub. O da saxlamadı. Ömər müəllim, biz sizə can sağlığı arz edirik. 90 illik yubileyiniz münasibətilə də sizi bir daha təbrik edirik. Allah sizə can sağlığı, uzun ömür versin. İnşallah 100 illik yubileyinizi qeyd edəyək. İnşallah. Sağ olun. Çox sağ olun. Çox minnətdarım.